Göyçayın Şıxbək kəndində son günlərdə gəribə hadisələr baş verir. Həyət yanı sahələrin çəpərləri, meyvə ağacları yandırılır. Amma kim yandırır, bu məlum deyil. Naməlum şəxsmi və ya şəxslərmi baş verən yanğın hadisələrini sakinlərin qabusuna çevirib. Son 10 gün ərzində ard-arda günün gecə saatlarında naməlum şəxs və ya şəxslər sakinlərə məxsus çatəlləri, meyvə ağaclarını yandıraraq insanları qorxuya salıblar. Sakinlər son ümid kimi AİRB TV-yə müraciət edərək mövzunun işləndirilməsini istəyiblər. Əməkdaşımız Aqil Əsədov adı çəkilən çənddə olub yanğının səbəbini öyrənməyə çalışıb. Hər kətta baş verənləri biz ancaq gözümüzlə görürük, bilmirik nələr baş verir. Yəni bu insanlar kimdirsə, elə xalbətcə gecələr gəlir buraları, od verir, qaçır gedir. Burdan kişinin evinə yanıb yəni... 20 metr 20 metrə məsafə qalıb. Yəni o bu, bu camaat tökülməsəydi, yəqin ki, ora yanacaq idi. Və yəni, onu belə yenə yəni, xahiş edirəm ki, yana yəni, öz kömək edən müvafiq qurumlar eləsinlər də bu camaata. Göyçayın Şıxbəy kəndində son 10 gün ərzində naməlum şəxs və ya şəxslər günün gecə saatlarında sakinlərə məxsus çəpərlərin meyvə ağaclarını yandıraraq insanları qorxuya salıblar. Yanğın hadisəsi kəndin bir neçə yerində ayrı-ayrı vaxtlarda baş verdiyindən yanğını törədənin kimliyi təyin etmək mümkün olmayıb. Hər dəfə sakinlər bir araya gələrək yanğını söndürməyə müvəffəq olurlar. Son yanğın hadisəsi isə məs dünən gecə saatlarında baş verib və vətəndaşa məxsus 40-a yaxın meyvə ağacı həyətyanı ərazinin çəpəri və işıq sayğacı yanıb Bakıda eşidirəm, gəlib burada dura bilmirəm. Sanki güdüllərdə, çünki dünən axşam mən R Bakıdan rayon evimə gələndə atam bu qapı ağzında olub. Qapı ağzında içəri girib ki, biz kən çayçı evə girən kimi qapıçı ibran yandırıblar. Hər yerdə çəpər, bilmirsən ki, hara qaçıb. Birinci səfə qon qoşa çətlərdə, yəni evlərdə çəpərlər yanır hamısı da bilinmədən, kim çandırır bilinmir. Qəsdən yanır yoxsa nədir? Açılmır hələ bilinmir. Yoğun müraciət eliblər, tapılmır hələ xaşəllər üçün yəni bu iş açılsın, tapılsın, tez bazar. Biz də rahat yaşayaq, nə olar. Təzicə kənd sakini Rəhman Qasımova məxsus həyətyanı çapərlər və meyvə ağacları son 10 gündə 4 dəfə yandırılıb. Kənd sakinlərı adiata qurumlardan bu şəxslərin tez bir zamanda tapılaraq məsuliyyətə cəlb olunmasını istəyirlər. Ballapı 10 gündə 10 gündə 4 dəfəlarını yandırıblar. Çapərimizi yandırırlar. Çox təhlükəlidir. Evə yaxındır. Evə yaxındır. Evimiz təhlükədadır. Bunun qonşular gəlib hamısı söndürüblər. Bunlar olmasaydı bizim evimiz yanardı. Mən xəstə adamam adiyyətli durumlardan xahiş edirəm ki bizə kömək eləsin. Məsələ ilə bağlı Daxili İşlər Nazirliyinin Şəki regional qrupuna müraciət etdik. Regional qrupun inspektoru Mahir Məsimov məsələ ilə bağlı Göyçay rayon polis şöbəsinə müraciət daxil olduğunu və yanğının hansı səbəbdən baş verməsi ilə bağlı araşdırmaların aparıldığını bildirdi. Inspektor Mahir Mənsimov araşdırmanın nəticəsindən asılı olaraq müvafiq qərarın qəbul ediləcəyini dedi. Aqil Əsədov, Nərvîn İbrahimova, Göyçay